Ay arvat, bu ne işti? Hasarın geldi be. Az bu cadı kim mi salmışsan bura? Özüm elim kişi günahım yoktur. Biz halal iş görürük. Az beli halal iş olur, silahı çaxacağım tepenize. Səbr et kardeş, heç sanma kardeş. Səbr et kardeş, ey kişi sen böyle, başa sancıya. Ne səbr az, Bakıdan durup bu Suriyaya gelmişim ki şiyelerin çölde gidip başın kesin, siz ise patlatmayın da beni. Alimimiz gösteriş verir. Alim tapışır bir kişi. Az, heç olmasa de görün bu sələfidir yoxsa şiye, gözüm su içmedi bundan. Kişi, bu Ebu Zeyd'in halis sələbələrindendir. Acıqamətdən də ders almışam. Halis sələfiyam. Ya gədə mən patladım ya Ebu Zeyd və qamət sənə deyib gəl arvadımla yatağa gədə. Kişi sakit, mən indi sənə hər şeyi başa salacağım. Demek ki, alimimiz buyurub ki, kim 50 dənə bu Suriyada döyüşən, zihad edən sələfi kişinin ehtirasını ödəsə cənnətlikdir. Az onu mən də bilirəm ya, amma burada bir dənə kişi daxı, B49 hanı? Kişi, səbr elə səni başa salın, başa düşsən, özümüzdən üzr istəyəsən ki, bizi niyə narahat eləmişsən? Bu, cihad kəbridir. Biz müqəddəs iş görürük. Bu, cihad kəbridir, cihad. Müqəddəs iş görürəm, qardaş, sənin cəbhə yoldaşınam. Müqəddəs iş? Bəli. Cihad nicahı? Bəli. Bəs hanı silahın? Bax, silahım buradadır, qardaş. Bununla mən cihad edirəm. Məhz bununla qeyrətsiz şiyələri öldürmüşəm. Müqəddəs iş tutanlarım, fürsət də savab edək. Cihad nicahı, siz Allah bağışlayın. Mən bağışladım. Bağışla ey arvad, bilməmişəm. İşinizdə olun, bağışlayın. Sələfilik gözəl dindi. Bu arvad da gözəldi, fürsət də istifadə elə. Bəli, siz Allah dayanmayın, müqəddəs işi davam etdirin. Allah qəbul eləsin sizdən. İnşallah. Müqəddəs işi saxlamazlar. İnşallah. Sən get, saxlamayacaq. Ya Allah, mən də gedirəm çöldə qeyrətsiz şiyələri tapım gülləliyim. Ah, sələfilik canım mənim.